Görüşdə sahibkarlar, iş adamları və ictimaiyyət nümayəndələri iştirak ediblər. Dolların manata qarşı məzənnəsinin artmasından istifadə edən bəzi işbazlar məhsulların qiymətini süni şəkildə qaldırmağa cəhd göstərsələr də, Şəmkirdə bu cür hallara qarşı ciddi mübarizə aparılır. Hər bir kəs süni qiymət artımı ilə bağlı olan mübarizədə fəal iştirak eləmədi. O qaracaq bu günləri həm qaynar xat nömrəsi var, Facebook səhifəmiz var, onun vasitəsilə birbaşa müraciətlərlə açıq istədiyim ki, dövlətdə çalışan bütün məmurlar da bu işə cəlb edilmək şərtilə qaracağımı çox ciddi bir şəkildə fəaliyyət göstərir. Prezident İlham Əliyevin müvafiq sərəncamı ilə buğda və unun əlavə dəyər vergisindən azad olunması çörək və un məmulatlarının qiymətini tənzimləyib və bu məhsulların dəyəri nəzərə çarpacaq dərəcədə aşağı düşüb. Şəmkirli sahibkarlar dövlət başçısının bu qərarını vaxtında atılan addım kimi dəyərləndiriblər. Onlar dövlətin fermerlərə ayırdığı subsidiyalardan da səmərəli şəkildə istifadə edib bol məhsul əldə edəcəklərini deyirlər. Həmişə kənd təsərrüfatının inkişafında prezidentimizin diqqətini hiss eləmişik. Bu son vaxtlar yanacağın ucuzlaşdırılması, güzəşli kreditlərin verilməsi diqqətə layiqdir. Bugün Azərbaycan xalqı dünyada gedən həmin böhrana bir daha nəzər salmalıdır. Bugün Azərbaycan xalqı öz prezidentinin ətrafında sıx birləşməli, heç bir süni artıma yol verməməlidir. Ötən il Şəmkirdə kənd təsərrüfatı, sənaye, tikinti, eləcə də rabitə, nəqliyyat, ticarət və xidmət sahələrində nailiyyətlər əldə olunub. Vergi ödəyicilərinin sayı 10.637-yə çatıb. Onlardan 745-i hüquqi, 9.892 nəfəri isə sahibkarlıq fəaliyyəti ilə məşğul olan fiziki şəxslərdir. Ötən il Şəmkir rayonu üzrə 150 layihənin həyata keçirilməsi üçün sahibkarlığa kömək Milli Fondu tərəfindən 27 milyon manata yaxın güzəşli kredit verilib. Bu kreditlər hesabına rayon da minlərlə yeni iş yeri açılıb. Vəfa Şairova, Natiq Hüseyn, Ceyhun Elbrusoğlu, Şəmkir.